Rusiya Böyük Vətən Müharibəsində qazanılmış qələbənin 76 illiyinə həsr olunmuş hərbi parada hazırlaşır. Hazırlıq çərçivəsində artıq Moskvada Qırmızı Meydanda paradın ilk məşqi prosesi keçirilib. Meydana ilkin olaraq piyada parad qrupları, daha sonra isə hərbi texnika çıxarılıb. Qələbə günündə Səki boyunca 12 minindən çox insan, zabitlər, əsgərlər, hərbi təhsil müəssəələrinin tələbələri və kursantları Habelə Fövqalda Hallar Nazirliyinin bölmələri, Rusiya qvardiyası və sərhəd qoşunları yüyəcək. Bizim indi əsas vəzifəmiz Qırmızı Meydanın daşlarını hiss etmək idisə, bu gün biz buna nail olduq. Növbəti məşqimiz may ayının 4-ü, əsas baş məşqimiz isə mayın 7-si olacaq. Müdafiə Nazirliyinin rəhbərliyi altında hərbi paradın keçirilməsi ilə bağlı planlarımız hələ ki pis getmir. Hələlik vaxtımız var. İnanıram ki, qoyulan vəzifənin öhdəsindən gələcəyik. Stolunun önündəki vəzifəmizi yerinə yetirəcəyik. Paradın ilk məşqinin növbəti hissəsində isə 200-ə yaxın hərbi və xüsusi texnika meydan açıb. 9 may qələbə günündə Rusiyanın müasir, eləcə də perspektivli hərbi texnikalarından olan 37 qırğıçlıları, T-90 tankı, BMP-2 piyadaların döyüş maşınları, Mi-28 helikopterləri və digər nəqliyyat vasitələri yeni formada nümayiş etdiriləcək. Hərbi texnikalar arasında bu il ilk dəfə Tayfun hava müdafiəsi, yüksək qoruyuculu zirehli avtomobil də meydanə çıxarılacaq. Həmçinin uzaq mənzilli strateji raket daşıyıcısı Tu-160-ın uçuşu da bu ilki paradın əsas özəlliyindən olacaq. Ümumilikdə 76 təyyarə və helikopter qırmızı meydanın səmasında uçacaq.